Şirvanda bir gündə iki intihar hadisəsi baş verib. Kanal 13 Mil Muğan Bürosunun məlumatına görə hər iki intihar hadisəsi Şirvan şəhərində qeydə alınıb. Şəhər sakini 1966-cı il təvəllüdlü Rüstəmov Lazərxan Əlioğlu özünü yaşadığı evin həyətində asaraq intihar edib. Digər intihar hadisəsi şəhərin bağ evləri massivində baş verib. Şəhər sakini 1971-ci il təvəllüdlü Şahbazov Əli Məhəmmədoğlu özünü yaşadığı evdə asaraq intihar edib. İntiharın səbəbləri məlum deyil. Hər iki faktla bağlı Şirvan prokurorluğunda araşdırma aparılır.